Bəli, yollardakı məlumatı çatdırmaq üçün buradayıq. Nəqliyyatın intellektual idarəetmə mərkəzindəyik. Düşünürəm ki, bu tamaşaçıların və yola çıxmaq istəyən sürücülərin işini asanlaşdırmaq üçün çox gözəl bir fürsətdir. Nəqliyyatın intellektual idarəetmə mərkəzi ilə Azərbaycan Dövlət Televiziyasının birgə əməkdaşlığı sayəsində bilirsiniz ki, gün ərzində iki dəfə biz bu məlumatı, yollardakı məlumatı çatdırırıq tamaşaçılara, dinləyicilərə, sərnişinlərə və istərdim başlayaq elə bu aşağıdakı birinci monitor. Oradan. Bura gördüyünüz kimi baxın tıxac var. Monitoru biraz uzaqlaşdırdılar ki biz daha yaxşı göstərə bilək. Bura Qara Qarayev prospektidir. Baxın qarşıda dairədə svetofor, yəni işıqfor yandığı üçün biraz sıxlıq var. Amma yol ümumilikdə boş görsənir hələ ki. Amma bayaq biz yenicə elə bura gələndə tıxac var idi sıxlıqdan əlavə. Yuxarıdakı monitorda isə siz Yusif Səfərov küçəsini görürsünüz. Hansı ki hər iki tərəfdə yol yüklənib və Cavanşir körpüsü istiqamətində artıq demək olar ki tıxac yaranıb. Biz elə bura Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzinə gələndə də o yoldan istifadə etdiyimiz üçün o yolda biraz tıxacda yubandıq hətta. Mən istəyərdim ki növbəti monitoru göstərək. Növbəti monitorda isə Zərdabi prospektidir bura. Burada da yolda yüklənmə olsa da tıxac müşahidə edilmir. Və istəyərdim ki aşağıki monitoru göstərək. Paytaxtın şimal qapısı deyərdim. Bakı-Sumqayıt yolu kimi tanınan paytaxtın şimal qapısıdır. Bura avtovağzalın qarşısından 20 yanvar istiqamətinə gələn yol. Burada belə deyək də tıxac görməyəndə adama qəribə gəlir. Belə desək hər gün mənim də istifadə etdiyim yol olduğundan buradakı tıxaca artıq bir növ öyrəşmişik və burada da tıxac artıq indidən elə başlayıb birazdan daha da bəlkə də arta bilər bu tıxac. Odur ki alternativ yollardan istifadə etmək şansı olan sürücülərə təklif edərdik ki alternativ yollarla paytaxta üz tutsunlar və qarşıdakı monitorda bu monitoru biz tam dəqiq göstərə bilməyəcəyik. Düzdür, bura Əhmədli metro stansiyası ətrafında nəsə monitorda biraz problemlər var. O yüzden də elə yolda boşdur onsuz da. Yuxarıdakı monitoru istəyərdim göstərək. Heydər Əliyev prospektidir. Yollarda hələ ki tıxac yoxdur. Sıxlıq da o dərəcədə müşahidə edilmir. O səbəbdən də o yoldan istifadə edənlər rahat şəkildə də işə və ya mənzil başına gedə bilərlər. Və aşağıdakı kamera. Bu kamera göstərir Heydər Əliyev prospekti, Nizami rayonu ərazisi. Burada görürsünüz ki çox ciddi tıxac deyərdim mən buna. Bir neçə istiqamətdə hətta burada tıxac yaranıb, sıxlıq var və bu yoldan istifadə edənlər alternativ yollara üz tutsalar daha yaxşı olardı. Heydər Əliyev prospektinin daha bir belə deyək də şəhər istiqamətində olan hissəsində Koroğlu metrosu ətrafında görürsüz ki yolda yüklənmə var, sıxlıq var. Hətta üzü paytaxta gələn yolda mən deyərdim ki tıxac da var. Odur ki yenə də təklif eləyərdik ki başqa yollar, alternativ bildiyi yollar varsa sürücülərin o yollardan istifadə etsinlər. Digər monitorlarda da demək olar ki vəziyyət eynidir. Yollarda sıxlıq bilirsiniz ki səhər saatlarında normaldır, yəni müşahidə olunması. Bura isə Rəşid Bəkov küçəsi ilə Füzuli küçəsinin kəsişməsidir. Nizami rayonu, Nəsim rayonu ərazisində. Burada isə işıqfor olduğu üçün avtomobillər dayanıb çox ciddi sıxlıq müşahidə olunsa da hələ ki bu yolda tıxac yoxdur. Və mən istəyərdim ki elə əsas ənənəvi yollarla bağlı məlumatları ötürdüyümüz üçün sürücülər daha diqqətli olsunlar. Bizi izləyib yola çıxanlar varsa onlar artıq məlumatlandılar ki hansı yollarda tıxac var, hansı yollarda yüklənmə var. Ona görə də işlərini ehtiyatlı tutsunlar və alternativ yollardan istifadə etsinlər. Bizdən hələlik bu qədər. Buyurun, söz sizdədir.